Bu indi xaricdə oturub gözünüzü bu gün tam fəallaşıblar da qoşulublar o Avropa hətta oralara səfər eləyirlər. Orada başlayıblar anti-Azərbaycan əleyhinə. Bu arada bu parlament seçkilərindən sonra xaricdəki mühacirlərdən ibarət xalq parlamenti yaradılıb Siyavuş müəllim. İstəyərdim bax sizin mövqeyinizi anlayın. Dəyərli dostlar, Siyavuş Novruzov ölübdü. Onun sadəcə özünə deyən lazımdır, xəbər verən lazımdır ki, ay Siyavuş, sən ölmüsən və bunu bastıran lazımdır. Səhərsi gün, birisi gün həqiqətən də bu adamı fiziki cəhətdən ölmüş görsəniz, təəccüblənməyin. Deməli, Bakıda çağırıblar, gətiriblər bunu sürüyə-sürüyə, studiyaya müsahibə alıblar və bu xaricdəki mühacirlərdən şəxsən mənim adımı da çəkərək böhtan yağdırır və mənim öldürülməyə, ölümə layiq olduğumu deyir və eləcə də bizim xaricdə və Azərbaycanda olan vətənpərvər, fədakar insanlardan ibarət yaratdığımız xalq parlamentinə münasibət bildirir. Xahiş edirəm ki, videonu sona qədər izləyin, bəyənin, paylaşın ki, daha çox insan izləsin. Yeni Azərbaycan partiyasının siması, iç üzü, bax bu Siyavuş Novruzovdur. Siyavuş Novruzov yapın, öndə gedənlərindəndir. Sizin öndə gedənləriniz bu Siyavuşdursa, onda mən başım çıxmır, orta babat adamlarınız kim ola bilər ki? Siyavuş Novruzov özünü papağını yerə soxur, yapın papağını yerə soxur və İlham Əliyevin də papağını yerə soxur və bu videoda bu müsahibədə o qədər zəvziyir ki, çərənləyir ki, hətta o qədər özündən getmələr halları və səhv buraxmalar olub ki, videonu canlı çəkib, amma canlı verə bilməyiblər və indi kəsintiləri, qırıntıları özünüz də görəcəksiniz. Calaq eləyiblər bir-birinə. Mən sadəcə o bir saatlıq yayımdan sadəcə bir 10 dəqiqə hissəni bizim haqqımızda və şəxsən mənim haqqımda danışılan hissəni kəsmişəm. Elə bu kəsən hissədə də kəsintilər var. Bunun ağzının qatığını studiyada yığıb yığışdıra bilməyiblər. İzləyin, bəyənin, paylaşın ki, daha çox insan izləsin. Azərbaycan xalqı görsün bu yapsızlar, yap simasızlar kimlərdir. Xalq həm onları tanısın, həmçində ki, onların düşmən elan etdiyi bizi tanısınlar. Azad Söz kanalına abunə deyirsinizsə, abunə olun ki, sizdən gizlədən gerçəklərdən vaxtında xəbərdar olasınız. Gəlin bir-bir Siyavuş Novruzovun dediklərinə, zorla dediklərinə qulaq asağın. Ondan sonra mənim də sözüm var, əlbəttə ki, ona. İkincisi, bunlar hamısı o utopiya yaradır. Avropa hətta oralara səfər. İndi xaricdə oturub gözünüzü bugün tam fəallaşıblar da qoşulublar o Avropa hətta oralara səfər eləyirlər orada başlayıblar anti-Azərbaycan əleyhinə. Dəyərli dostlar, bilirsiniz ki Avropa parlamentində mənim səfərim oldu Məhəmməd Mirzəli ilə və Müqtad İskəndərlinin qardaşı Oktay İskəndərli də gəlmişdi. Oktyabr ayının 22-si və 23-24-ü isə bizim parlamentin deputatları ilə görüşümüz oldu və hətta parlamentin prezidenti ilə də görüşümüz oldu. Mən bunun haqqında şəkilləri də mediyaya sizinlə bölüşdüm, paylaşdım. Bunlar dəli olublar. Tural Sadıqlı, Məhəmməd Mirzəli necə gedirlər? Avropa parlamentinin prezidenti dünyada İlham Əliyevdən daha hörmətli adamdır. Avropa parlamentinin prezidenti. Hətta bir deputatı İlham Əliyevdən daha hörmətli adamdır. Prezidenti İlham Əliyev onun qabağına qaçaraq gedir prezidentinin. Heç görüş vermir İlham Əliyev və Avropa Parlamentinin prezidenti. Və biz onunla görüşdük, dərdimizi dedik və o da bizim dərdimizə şərik oldu. Hətta Sokarın, Azərbaycan Sokarının Maltada jurnalisti öldürməsindən danışdı. Yəni, heç o hazırlıqlı deyildi bizim üçün görüşə, o hazırlıq keçərək gəlməyib ki, ağlında Sokar sözü qalıb onun, təsəvvür edirsiniz. Və bunlar da dəli olublar ki, Tural Sadıqlı Avropa Parlamentində gedir iştirak edir, deputatlarla Avropa Parlamentinin prezidenti ilə görüşür, şəxsən əl sıxır,
Qulaq asın ardına. Bu arada bu parlament seçkilərindən sonra xaricdəki mühacirlərdən ibarət xalq parlamenti yaradılıb, Siyavuş müəllim. İstəyərdim bax sizin mövqeyinizi. Birincisi bunlar hamısı o utopiyadır, mənasız şeylərdir. Siz gözəl xatırlayasınız, vaxtilə gəh sit-su yaradırdılar Azərbaycanda, gəh nə bilim, nə yaradırdılar, Milli Şura yaradırdılar, xalq parlamenti yaradırdılar. Eyni şeydir, hələ onlar etimizi burada yerlər. Bunlar o gedən orada olanlar, onlar törtökündüdür. Bu cür törtökündünün nəsə Azərbaycan xalqı adından danışması təhqirdir. Gördüyünüz kimi değerli dostlar burada kesinti olubdur. Çünkü danışır, ağzından horra tökülür ve bu horranın da tökülen hissesini yığıb yığışdırmaq ve cala vermek lazımdır. Videoları kesip birleştirirler. Xalqa təqdim olunmasın. Çünkü ya bu Siyavuş Novruzov adam kimi danışa bilir. Azərbaycan Xalq Parlamentini görün. Biz yarattık ve görün bunlar necə endişeye düşüblər. Hatta belediye seçkilərini ləğv etdilər. Niyə? Çünkü biz elan etmişdik ki, Azərbaycan Xalq Parlamentinə ilk çağırış seçkisi dekabr ayının 23-ü, Azərbaycandakı bələdiyyə seçkisi 22 dekabrdan bir gün sonra keçiriləcək və biz onların seçkisini ifşa edəcəyik, xalq gerçək seçkini bizimlə görəcəkdir. Bunlar nətər əndişəyə düşdülərsə, konstitusiyanı tapdaladılar. Konstitusiyanı tapdaladılar. 22 dekabrı ləğv etdilər, bələdiyyə seçkilərini ləğv etdilər, gələn ilə saxladılar. Görürsünüz, ya bu bir xaricdə yaradılan bir təşkilat deyil. Həm xaricdə, həm Azərbaycanda Namizəd Səfərov, Rəşad bəy, ondan sonra Əlövsət Sadıqlı və s. insanlar var. Bunlar Xalq Parlamentinin təsisçiləridirlər. Mən indi bunlar bir neçəsinin adını çəkdim, kimlərin adını çəkmədimsə, yəni üzrlü hesab edeyim. Və xaricdə və mərkəzi də Bakı və Brüssel şəhəridir. Və qarşımıza məqsəd qoymuşuq, Azərbaycan xalqının seçkili orqanını biz quracağıq. Və bu seçkili orqan dövlət orqanı deyil, ictimai bir orqan olacaqdır. Plus. Yəni bu adamlar Azərbaycan ordusuna qarşı təhqir edilir. Gördüyünüz kimi yenə kəsildi. Çünki o hissədə də bir quş buraxıbdır. Və həmin bu videoda, bu yayımda mənə xəbər verdilər ki, hətta ürəyə getmişdi. Yayımın ortasında ürəyə gedibdi, sonra suzat gətiriblər buna, özünə gəlib təzdən davam edib, deyib, yox, heç nəyim yoxdur, narahat olmuyor. Azərbaycan dövlətin təhqir edirlər, Azərbaycan xalqın təhqir edirlər. Ay, simasız Siyavuş Novruzov, hansı ki bu simasız sözünü sizin elə yapı quranlardan biri Sirus Təbrizli demişdi ki, bu yap simasız və quldurlar partiyasıdır. Biz harda Azərbaycan xalqını təhqir edirik? Dəyərli dostlar, mən sizi təhqir edirəm ona görə YouTube kanalımı 727.000 eləmişsiniz artıq siz. Mən sizi təhqir edirəm, siz çoxaldırsınız məni, izləyənlərimi, baxış sayılarımı, təhqiri xoşlayırsınız. Yox, sadəcə bu gözünün içində kimi yalan danışır. Biz xalqı təhqir eləmirik, mən xalqı təhqir etmirəm. Xalqın yanındayım, xalq əzilən haqlarını mənim yanımda arayır. Əslində qaçmalıdır Milli Məclisə deputatın yanına ki, məmurum məni əzir, məhkəmə mənim hüququmu bərpa etmir, mənim yanıma uzaq Avropaya mənə sığınmalı deyil, mənə müraciət etməli deyil Azərbaycan vətəndaşı. Deputatı sənə müraciət etməlidir, Siyavuş Novruzov sənin kimilərinə müraciət etməlidir, amma siz vəzifələrinizi yerinə yetirmirsiniz. Dövlətimi təhqir edirik, dövlətimizin hər zaman yanında olmuşuq. İstər müharibəsində, istərsə də ki, elə hər bir halında. Azərbaycan dövlətinin yanındayıq, amma təəssüf ki, bu dövlətin başında oturanlar quldurlar, doğrulardır, vətənini sevməyənlərdir, vətəndaşına qənim kəsilənlərdir. Azərbaycan millətin təhqirli, belə Azərbaycanlı olmuruq. Bunlar başqa millətin nümayəndələridir və yaxud da başqa cinsə mənsub olan insanlar. Mən bir-bir istəyirsiniz bunlar. Adlarımı çəkəcək, adlarımızı çəkirdin içində, bəli, mənim də adımı çəkir. Nə danışır bu, Azərbaycanlı deyilik biz. Başqa cinsin nümayəndə, başqa cins nə deməkdir? Bu öz danışığını özü başa düşür, nə deyir? Bunu da çağıranda kimlərsə efirlərinə, bunu klon kimi oynatmaq üçün çağırırlar. Bu da elə başa düşür ki, bu bir ekspertdir, bu həqiqətən mühtərəm, hörmət yolundan bir deputatdır. Çağırırlar ki,
bundan müsahibə alsınlar və bunun da dedikləri dəyərli bir şeylərdir. İnsanlar da dinləyirlər və güvənirlər, etibar edirlər bunun sözünə. Lağa qoyurlar, əylənirlər, nifrət edirlər sizə. Ay yapıcılar, ay simasız deputatlar. Adlarımızı çəkir burada indi İlqar Hacıyevin adını çəkir. İlqar Hacıyevdən biraz danışır, daha sonra keçir mənə. Və İlqar Hacıyev özü bununla bağlı açıqlama verər. Var, indi görsün milyonerdir, İlqar Hacıyev deyirlər. Sual olunur, siz də oxumuş adamsınız. Forbes'in jurnalında bu adamın adı olmuyor peş vaxtı. Da bu milyonun bir əsası olardı. Məsələn, Onassis, o Yunan milyoneri. Bu deməli dəniz quldurluğundan ilk milyonların qazandı. Sonra oldu tanınmış Onassis və böyük şirkəti indi də fəaliyyət göstərir. Nə olur? Ford maşın kəşf elədi. Nə bilim, bu bir şey kompüter kəşf eləyibdir, digərləri başqa yeni texnoloji olaraq tətbiq eləyibdir, var. Google-a verin adın görün, İlqar Hacıyevin adı haradasa var. Bu başlayıb ki, 50 milyon bura qoydum, dollar, 100 milyon. Sual olunur, sən bu 50 milyonun, 100 milyonun harada olur? Biz Azərbaycanda yaşamırız, sən taksi şoförü olmuşsun. Bu adam taksi şoförü. Taksi şoförü. Taksi şoförü. Bu adam Rusiyada ve Ermeni milletinin nümayəndəsi. Familiyası. Bunun için familiyası olub Əliyev. Rusiyada cinayet törədib, qaçıb Azərbaycan. Deyir, bu Ermənidir, bunun ilkin familiyası Əliyev olubdur. Əliyev Erməni familiyasıdır. Ha? Onda İlham Əliyev Ermənidir. Onun ailəsi ermənidir. Əliyev familiyası ermənidir ki, yəni biyabırçı bir familiyadır. Deyir, bu ermənidir, bunun əvvəlki familiyası Əliyev olubdur. Bu kimi təhqir edir bu sözləri ilə? İlham Əliyev yəqin ki, təhqir edir də həmçinin. Sadəcə başı çatmır, o qədərinə başı çatmır. Familiyasını dəyişib Əliyev Hacıyev. Ermənidir deyirsiniz? Bəli, bəli. Oradan da deməli gələndən sonra Azərbaycan. Bunlar üç bir neçə qardaş bacıdılar. Hərəsinin atasının adı başqadır, familiyası başqadır. Qardaşı atasının adı başqadır, familiyası başqadır. Ad familiya başqa olur da. Tural başqadır, Sadıqlı başqadır. Bu adam ağzından çıxardığı sözləri belə dərk edə bilmir ki, bu dediyi sözlər nə deməkdir? Deyirəm də, yəni bu ölübdür, özünə başa salmaq lazım ki, bala sən ölmüsən, ged evində otur. Bir ayağın gördadır. Burada deməli Löhbatanda yaşayır. Dəyərli dostlar, xahiş edirəm ki, videonu bəyənin, bəyənməmişsinizsə bəyənin ki, daha çox insan izləsin. Hazırda indi yaşayır. Bunun atası başqadır, familiyası başqadır. Bu cür əxlaqa, tərbiyyə, mənsub olan şəxslər gedib Avropa parlamentində Azərbaycan haqqında danışsa, bu kimdir? Baxın, burada bu cür əxlaqa, tərbiyyə, şərəfə, yəni bu sözləri mənə xitab edən deyil bu. Bu məni təhqir edir. Siyavuş Nomruzu, mənim də sizə artıq deyəcəyim söz, güldən ağır sözüm elə şərəfsizdir. Şərəfdən uzaq məxluqlarsınız deməyimdir. Yəni, o zaman sən də mənə təhqir edirsən, sən də mənə söhüş-söhüşsən də. O zaman mənim dediyim bu şərəfdən uzaq olan sözü sən də qəbullanmalısan. Amerikada vergi verməzsən, tutarlar adamın boğazından, ən ağır cəzanı vergi görür Amerikada və Avropada. Dünyanın hər yerində. Hər yerində verilir. Bu, deyir ki, bu oradakı vloggerlərin ağzına bir şey atır, maliyyələşdirir də, belə deyək də, bunların çoxsun, bu saxı. Oğurladığı pullarla, bu oğrudur. Yenə deyirəm ki, yaxşı, bu 50 milyonu, 100 milyonu, ya silah satmadan qazana bilərsən bunu, ya narkotik satmadan qazana bilərsən, ya insan orqanlarının əlverindən qazana bilərsən, sən... Ya da ki, xarici kəşfiyyat sənə verə bilər ki, sən müxtəlif terror hadisələrinin həyata keçirilməsin və digər məsələlərin həyata keçirilməsin. Nə danışır bu? Keçənlərdə yadınızdadır mı? Deyirdi ki, İran parlamentində bir dənə kim qayıdıb deyir ki, bəs İsrailin Azərbaycandakı səfirliyini raket
raket atmaq lazımdır. Ay İran, sən nə istəyirsən Azərbaycandakı İsrail səfirliyinə? Get Rusiyadakı, Moskvadakı İsrail səfirliyini bombalayın. Amerika Birləşmiş Ştatlarındakı Amerika səfirliyini bombalayın. Parlamentdə bu adam bu çıxış eləmişdi, bu cür çıxış eləmişdi. Bu biabırçılıqdan sonra 1 sentyabrda İlham Əliyev gəldi, gətirdi bunu, yenə qoydu. Deputat dedi ki, deputat olmalıdır bu. Çünki buna elə İlhamın özü də təlxət kimi baxır. İnanın ki, təlxət kimi baxır. Bunun bəzən videolarını İlham Əliyevə əsəbi olan vaxtı göstərirlər. Bizim başqa videolarımızı göstərib İlham Əliyev əsəbləşəndə arxasınca da bunu göstərirlər ki, bunu indi mən təxmin eləyib deyirəm. Göstərirlər ki, əsəbi biraz aşağı yensin. Bambulu kimi, bir təlxə kimi göstərir İlham Əliyev. Ona görə də sərf edirlər. Dəyərli dostlar, baxın, bu deyir ki, İlqar Hacıyev, bəs nətər kimdir, bu milyonları hardan qazanıbdır belə? İlqar Hacıyev İlham Əliyevlə nə qədər şəkilini göstəribdir? Nə qədər şəkilini göstərib? Akkordda Azərbaycanda sahibi olduğu zaman İlham Əliyev gəlib açılışları edərkən onun şirkəti tikirdi yolları, körpüləri. İlham Əliyev də gəlirdi, görüşürdü. Dəfələrlə fərqli yerlərdə şəkilləri olubdu açılışlarda. Bu adam taksi, İlham Əliyev taksi sürücüsü ilə görüşürdü. Və yaxud da İlham Əliyev narkotik satanla, nə bilim, silah alverinlə məşğul olanla görüşürdü. Bu adam hər şey ortadadır, kimliyi də ortadadır ki, yol tikintisi ilə məşğul olubdu, körpü tikintisi ilə, bina tikintisi ilə məşğul olubdu, milyonları belə qazanıbdı. Sən indi Siyavuş Novruzov, İlham Əliyevə əslində bu sualları sən verməlisən ki, bu İlham Əliyev bu qədər pulları hardan alıbdı? Hə? Bu Forbes'in jurnalında İlham Əliyevin şəkili var milyarder kimi. Dünyada 20-30 milyarderdən biridir. O da xalqın hesabına yığdığı sərvətlərdir, oğurladığı sərvətlərdir. Sən nədən danışırsan? Mən düşünürəm ki, İlqar Hacıyev sözünün yerinə İlham Əliyev sözünü yazmış olsa, demiş olsa Siyavuş Novruzov, bu cənab deputatımız tam isabət etmiş olar, doğrunu danışmış olar. Halda Pakistandan Azərbaycanına götürün. Hansının biri milyonu qazanıbdır, göstərsin, mənbəyin göstərsin, haradadır, necədir, hansı formada gəlibdir. Və yenə deyirəm, dünyada jurnallar var, bu jurnallara düşsün. Bu adam deməli... İlham Əliyev bir açıqlasında o milyonları, milyardları Londonda aldığı 1 milyarda yaxın manat eləyən mülkləri, mən çəkmişəm də onları, Parisin mərkəzində çəkdiyim mülkləri, villaları, Dubai'da olan şirkətlərinin sənədlərini göstərmişəm. Çexiyada Karlov vardı, çəkmişəm, göstərmişəm. Mən də sual etmək istəyirəm ki, cənab Əliyev, sən axı bu pulları, bu var dövləti, sərvəti, varidatı nətər əldə eləmişsən? Sənin Forbes jurnalında şəkilin olubdur. Hə, atadan qalıb. Axı, atan Heydər Əliyev bildirmişdi ki, mən Azərbaycana, Bakıya gələndə heç nəyim yox idi, bacımın evində qalırdım. Heç evim belə yox idi. Nə oldu? Bu qədər bəs varidat hardan yığdı? Hə? Bu sualları vermək lazımdır da. Xalqın oğurlanmış sərvətlərini yığdı. Ona görə xalq az yaşayır, zəif maaşla yaşayır. Yaşayışı aşağı, bunlar isə sərvətlər varidat da kimə bıraxacaqsınız? 100 nəsliniz olsa belə bu qurtarmayacaq. Bəsdirin də, amma qurtarın xalqı, bu zülm etməyin də. Xristiyanlığı qəbul edir, də qırqaryanlığı. Qoynundan xaça xaç suyuna düşüb, onun şəkilini çəkdirib. Gördüyünüz kimi burada da kəsilibdir, çünki orada bir quş buraxıbdır, məcbur calaq eləyiblər videoları. Bu Facebook. Bir məmurun övladı Vəhabi olanda bütün cəmiyyət tökülüşür ki, flankasın oğlu Vəhabidir. Əslində Vəhabi İslamın qolundan biridir. Belə deyək də, düzdür, səhvdir, düzdür, yolları başqadır. Bunu müsəlmandır. Müsəlmançılıqda var, sələfi də var, xəbarici də var, nurçusu da var. Bu da qollardan biridir. Düşünürlər ki, filan məmurun oğlu, baxın, Vəhabidir. Və yaxşı, bu qırqaryan... Kimdir? Bax, şəxsən mən hansısa məmurun övladı Vəhabidir demişəm, sələfidir demişəm, xavarişdir demişəm, şiədir demişəm, yoxsa kimsə xristiyanı demişəm. Yəni, bunun bizə dəxli yoxdur. Biz belə bir şey demirik. Mən
Heç kəsin dini inancına və yaxud da inansızlığına qarışmıram. İstəyir məmur olsun, istəyir İlham Əliyevin özü olsun. Bu, hardan mı bu boşboğazlığı eləyir? Kimsə də xristiyanlığı özü bilər, dinini dəyişibdir və yaxud da xristiyanlığa inanır. Bunun vicdanla, bunun şərəflə, bunun insana münasibətlə əlaqəsi nədir? Din Allahla insan arasında olan bir şeydir, bir vasitədir, bir inancdır və yaxud da inansızlıqdır. Nəyə qatıb qaçdırırsan sən? İndi bilmirəm, bunların hansısa nazirlərimin, kimlərinsə oğlunu özləri elə ittiham eləyirlər, vahabisən, yenəsən. Onu mən bilmirəm, nə baş verir, onlardan xəbərim yoxdur. Olsun da, vahabi olsun. Vahabi olsun, şiyo olsun, sünni olsun, xristiyan olsun. Gidib baş kəsməsin, nə olur olsun. Gidib xalqın sərvətini uğramasın, haqqını yeməsin vətəndaşın, rüşvət almasın. Nə olur olsun, mənə var, gidib lap belə daşa heykələ əyilsin. Onsuz da heykələ əyilirsiniz də, siz heykəl, Heydər Əliyev sizin bütününüzdür. Bunları qəbul eləyib, ay xaricdə oturan blogger, bundan pul alan, o şərəfdən, ləyaqətdən məhrum olunmuşlar. Niyə bir olsa? Görsün, söhüşdür, təhqir eləyir. Sözü çıxartmırsın. Birazdan mənim adım da çəkəcəkdir, bir məsələyə toxunacaqdır. Və atamın da qeyd edir orada. Siz demirsiniz, pulunu alırsınız almanı və dövlətin əleyhinə, ordunun əleyhinə iş aparsınız. Götürək ki, bu yaxınlarda mən məsələ qaldırdım parlamentdəki Wikipediyadan Azərbaycan şəhidlərinin niyə səsiniz çıxmır? Niyə bu Wikipediyada olan o 5 erməninin yanı ki, Azərbaycan familiyasındadır bu İlqar Hacıyev kimi? Niyə onları bir yazmırsınız? Burdakıları təhqir eləyirsiniz. Çünki biz kimi təhqir eləyirik? Nə Wikipediyada, nə? Nə olmuşdu Wikipediyada? Yenidən o bir məsələ var idi, çox kiçik bir məsələ idi. Orada şəhidlər aid məqalə dərc olunubdu. Məqalələr sonradan da redaktə olunubdu, bir müddətlik götürülüb və yenidən də məqalələr toplu halında daha redaktə düzəlişlər edilməklə bərpa edilib. Elə bir ki, Wikipediyanı İlqar Hacıyev işlədir və yaxud da Tural Sadıqlı işlədir. Kimdir? Sizsiniz deyil və sizin Hikmət Hacıyev Wikipediyada nə qədər pullar bıraxıbdır, prezidentin köməkçisi. Nə həyatsız abırsız adamlarsınız da. Belə yapışmağa bir şeyləri də yoxdur ki, bundan yapışsınlar, desinlər ki, aa, siz bunu belə eləyirsiniz. Biz ancaq xalqın xeyrinə danışırıq, xalqın xeyri üçün iş görürük. Mənim təqqibim heç vaxt, neçə ildir siyasətlə məşğulam, eşitməsiniz kimsə mən təqqibim. Görmürsən, şərəf demir ki, şərəfsiz. Təhqir deyil bu. Təhqirdir. Mən bunu yəni, əslində təhqir kimi qəbul etmirəm. Təhqir. Bir adam, məsəl üçün, pulsuzdursa, deyərsən ki, pulsuz, bunun pulu yoxdur. Bir adam vicdansızdırsa, deyərsən ki, bunun vicdanı yoxdur. Bir adam şərəfsizdirsə, deyərsən ki, bunun şərəfi yoxdur. Ya bu təhqir deyil ki, səndə bu var və yaxud da səndə bu yoxdur. Məndə əgər məndə şərəf yoxdursa, mənə də kimsə şərəfsiz desin onda. Əgər şərəf yoxdursa. Amma mənə kimsə şərəfsiz deyəndə, amma məndə şərəf varsa, deməli, böhtən atmış olur bu. Bu təhqir deyil. Amma təhqir, çünki o təhqir bunların evindən, ailəsindən gəlir. Evdə ailədə elə eşidibdir. İndi deyəsən, xalq... Görsən, ailəni də qaçışdırır. Parlament. Orada Tural və Sadıqlı var. Xalq parlamentindən danışır, indi məndən danışır Tural Sadıqlı. Qul alsın sona kimi, ondan sonra mən şərhimi fikrimi bildirək. Orada cəmatın valideynlərini təhqir eləyir. Atası düşüb burada. Dəyərli dostlar, buna elə sözün arxasınıza toxunmadan mümkün deyil. Mən kimin valideynini təhqir eləmişəm? Kimin atasını, anasını təhqir eləmişəm? Ay yalancı, ay həyasız. Bir göstər də çıxartdırdan ki, sən filan kəsin atasını təhqir eləmirsən. Atası, yəni valideynini təhqir eləmirsən. Kimin valideynini mən təhqir eləyirəm, etmişəm. Heç mən İlham Əliyevin atasının valideynini təhqir eləmirəm. Sən nə yalanından danışırsan? Siyavuş Novruzov sənin atanın valideyninin adını çəkmişəm mən. Ya kimin valideynlərini mən təhqir eləmişəm. Nə həyatsız, nə abursuz, nə böhtancı adamlarsınız əsiz. İndi qulaq asın nəyi deyir də. Və
Ve burada haqq kazandırır ki, Tural Sadıqlı öldürülməlidir. Çünki o, valideynlərini təhqir edir kimlərinsə. Birincisi, kimlərinsə valideynlərini təhqir eləsən belə, mən öldürülməli deyiləm. Bu nə deməkdir? İkincisi, mən kimisə valideynini təhqir eləmirəm. Nə danışırsan? Yəni, heç deməyə sözü yoxdur, gör nə danışır bu boş boğaz. Valideynlərini təhqir eləyir. Atası düşüb parlament. Orada Tural və Sadıqlı var. Orada cəmaatın valideynlərini təhqir eləyir. Atası düşüb burada şey, idarələri yazır ki, mənim oğluma qarşı sui-qəsd olacaq, bunun hökumət niyə qarşısını almır və s. Və tutar biri yaxandan ki, sənə gəlib burada təhqir eləsəm, oğlunun xoşuna gələr, bunun atasını niyə təhqir eləyirsən? Dəyərli dostlar, özünüz də gördünüz mü? Yəni, mənim atam Azərbaycanda yaşayır, Bakıda yaşayır, atam və anam. Onlar Azərbaycanı tərk eləmirlər, onlar çıxmaq istəmirlər, deyirlər ki, bura mənim vətənimdir, ne etsələr də, başımıza oynaşsalar da, yəni burada mən yaşayırım. Baxmayaraq ki, hər dəfəsində də onların imkanları olur, amma vətəni çox sevən insanlardılar. Burada valideynlərimi tərifləmək istəmirəm, amma mənim valideynlərim həqiqətən də şərəfli və dürüst insanlardılar və mən də onlara təşəkkür edirəm ki, məni belə tərbiyə etmişsiniz. Haqqı deməyi, haqqın yanında olmağı, nahaqdan, oğurluqdan, pis işlərdən uzaq olmağı təbliğ etmişsiniz, aşılamışsınız və mən də indi beləyəm. Əl qərəz. Dəyərli dostlar, mənim atam, valideynlərim prezident aparatına yürüş etmişdi, etiraz aksiyası keçirmişdi, prezident aparatının qarşısında aksiya keçirmişdi ki, Avropada övladları olan məni, Tural Sadıqlını Azərbaycan hökumətini göndərdiyi killerlər öldürməsin. Çünki bu xəbərlər var idi, mənə təhdidlər, şantajlar vəsailləri olunmuşdu və konkret məlumatlar da gəlmişdi ki, adamlar mənim arxamca gəliblər. Mən adresimi, ünvanımı, şəhərimi, hətta ölkəmi belə dəyişdim bu ehtiyat tədbirlərini gördüm və amma valideynlərim yenə də getmişdilər və ondan sonra digər bir səfərində isə atam normal qaydada ərizə yazmışdı, hətta sübutları da aparmışdı ki, bax Tural Sadıqlıya, oğluma təhdid mesajları bunlardan gəlibdi, bu nömrələrdən gəlibdi və bu da gəlib çıxır sizin Azərbaycan hökumətinə, hüquq mühafizə orqanları, əgər siz vətəndaşın qeydində qalacaqsınızsa, bax, bu sənədlərdir. Atamı az qala oradan qovmuşdular. Yəni, amma burada Siyavuş Novruzovun sözündən belə çıxır ki, Tural Sadıqlı necə olur başqasının valideynini təhqir eləyir və öldürülməsin o? Yəni, bunun bir deputatın dediyi söz olar bu. Yəni, mənim öldürülməyimə haqq qazandırır. Həddə gətirib insanları çıxırdı və yaxud da birinin başına Hacı İbrahim hansıca oyunu açıb, apab, axranası, Elşad var, nə bilim nə. Nə edib? Bu adam Avropada... Maşallah, hamını tanışdı. Hə, Avropada, yox, bunların sormaqda ortaya düşmənindən. Avropada deməli, bu ayaq yolu təmizləməklə məşğuldur və bütün şəkilləri, müsahibələrin hamısı ayaq yolundan verir. Çünki ayaq yolu təmizləyir, bunun işi ondan ibarətdir. Keçirdlərin, o da işi veriblər. O videoları görür, tam, o videoları görür, bütün o tuvaletlərdə çəkilən videoları görür. Amma utanmır ki, onun prezidenti belə alçaldılır. Bəs niyə bu adamların haqqını vermirsən sən? Məşğul vaxtalda düzəldərdilər ki, məşğul olardı. Bu işin Avropaya getməyə hansı ehtiyac vardı. Yəni, bu cür adamlar, xalq parlamenti, bu cür adamlar Azərbaycan əleyhinə təbliğat, bu cür adamlar... Bunun adını çəkdiyi şəxslər arasında Azərbaycan Xalq Parlamentində təmsil olunan bir nəfər mənim. O, digər iki nəfərin adını çəkir, onlar Xalq Parlamentində təmsil olunmurlar.
Onlar dövlətin bu boyda apardığı siyasətin içində COP29'da nə qədər firma gələcək, şirkət gələcək, nə bilim, digər təşkilatlar gələcək, yeni iş yerləri açılacaq. Onlar hər biri gəl, məsələn, 60 mindən artıq insan gələcək, bu oteldə qalacaq, pul ödəyəcək, ondan sonra restoranlarımız nə qədər xeyir götürəcək. Bu xeyri kim götürür? İlham Əliyevin otelləridir, da onlar. Asiyavuş Novruzov. Restoranlar, İlham Əliyevin restoranları da onlar. Kim xalq götürəcək? Bir Formula 1 yarışından, nə bilim Avropa oyunlarından, Eurovision'dan, o zibil yarışdan, bu zibilindən, bu çempionatdan. Azərbaycan xalqı bir qara qəpiyi artıq götürdü mü? Hə? Maaşı artırıldı mı? Siz qazanırsınız da. Hər dəfəsində hesabatlara baxırıq ki, Paşa Holding'in gəlirləri bu il gələn, keçən ildən daha artıq, nə bilim, 500 milyon artıq pul qazanır, 300 milyon artıq pul qazanır. Bu xalq niyə qazanmır? Hayda. Turizm mərkəzlərimiz, teatrlarımız, mədəniyyət evləri, dövlət üçün... Hər bir... Bax, siz uzun illərdir siyasətlə məşğulsuz, yəni Azərbaycan partiyasının öndə gələnlərindən siz, bu gün Milli Məclisin komitə sədrisiz və hakimiyyəti təmsil edirsiniz. Bax, nə təklif edirsiniz? Bunu necə edə bilərik ki? Bax, mən həmişə deyirəm ki, biz öz vətəndaşlarımıza qucaq açaq, kimlərin səhvi olubsa, onların səhvini də əff eləyək. Axı, biz indi dünyanın elə bir zamanındayıq ki, Azərbaycan nəinki 30 illik işğalı həll eləməyib, 200 illik məsələni həll eləyib. Tamamilə doğru. İki ərəfədə biz niyə bir-birimizi qucaqlamayaq? Kim? Aparıcı haqlı bir sual verir ki, niyə öldürürsünüz də? Yəni, bu sözündən belə çıxır ki, niyə öldürürsünüz? Niyə belə düşmən kəsilmişsiniz? Niyə tutursunuz? Niyə öldürürsünüz? Bu vətəndaşıq, biz zavallı, əlimizdə silah olmayan vətəndaşıq. Sizə top atmamışıq, güllə atmamışam, namusunuza toxunmuram, şərəfinizə toxunmuram. Əgər pul, sərvət sizin namusunuzdursa, Siyavuş müəllim, mən bir şey deyə bilmərəm, hə, toxunuram. O zaman sizin şərəfinizə, sizin namusunuza toxunuram mən. Əgər pul sizin namusunuz və vicdanınızdursa, mən də sizin heç pulunuzu əlinizdən almıram, ha. Bu pulları niyə uğurluyorsunuz deyirəm. Bunları sorğuluyuram. Xalqı əzməyinizi sorğuluyuram. Əgər bunları siz namusunuza toxunmaq hesab edirsinizsə, davamda mən bir şey deyə bilmərəm. Hə, toxunuram onda. Amma mən sizin namusunuza toxunmuram ki, sizin təcavüz etməmişik ki sizə. Bir, mənim şəxsən ağzımdan, dilimdən kiminsə yəni, eşitməz ki, eşitməyibdir ki, falan kəsin namusuna toxunub deyib ki, sən beləsən və yaxud da səni belə eləyərəm, falan, beş məkan. Bu axı mənim leksikonumda yoxdur. Niyə gələk öldürdürəsiniz? Hə? Özünüzü də dünyanın düşmən eləyəsiniz. Mən sizə deyim, Vidadi İskəndərinin öldürülməsindən sonra əgər mən nə vaxtsa öldürülərəmsə, inanın ki, bu Vidadi İskəndərli və yaxud da Məhəmməd Mirzəlinin bıçaqlanması və yaxud da o boylu gülər, yumruq atmaq, dördütmək və s. Bunlar olmayacaqdır. Bu başqa bir şeydir. Artıq ehtiyat tədbirləri, mən bəzi şeyləri efirdə deyirəm, bəzilərini isə demirəm. Yəni, mənim başımdan bir tük əksik olsa, dəyişəcəkdir. Almaniyanın münasibətləriniz dəyişəcəkdir, dağılacaqdır. Bunlara getməyin də. Bax, İlham Əliyev əgər bunları düşünürsə, tək Almaniya yox, Avropa ilə. Notun papağınızı qoyun başınıza. Çünki artıq bilinir, artıq burada hökumət səviyyəsində, hökumət səviyyəsində, nazir səviyyəsində, nazir səviyyəsində artıq bilinir ki, Azərbaycan hökuməti Tural Sadıqlanı öldürmək planlayır. Yəni, bu nazirin dosyasının qabağındadır, masasının qabağındadır. Yəni, bunun elə özü bir biabırçılıqdır. Bu həyata keçərsə, onda da gerçəkləşmiş olarsınız. İndi sözdən ibarətdir, narahatçılıqdan ibarətdir. Amma bundan sonra... Nə bilim, nə deyim? Qulaq asa görək. Kim öz səhvini etiraf eləyirsə, müraciət eləyirsə, gəlirsə, dövlət ona qarşı heç bir şey eləm. Bu yaxınlarda Şuşada xatırlayırsa, Yunus Arif... Arif. Arif...
Bəli. Və yönün sol. Yəni bunu mən əslində layiq qoymaq mənasında demirəm. Deyirəm ki, lazımdır bu sənə çıxışda. Sən danışa da bilmirsən, ağzını danışanı da itirmirsən sən. Sözün söhbətini də bilinmir. Get pensiyanın nəvələrindən oyan, nəvəsi varsa bilmirəm daha. İsmis Yunus, mən xatırlayıram. Gəldi iştirak elədi, o da etiraf elədi ki, Azərbaycan bu boyda nailiyyət əldə elədi. Və bu tərəfdən də deyirlər ki, bəli, indiyə qədər fikirlərin olubdur, düzdür, onda təhqir... Ramiz Yunus, bəli. Təhqir ifadələri olmamışdı indiyə qədər, heç vaxt təhqir... Tənqid edirdi, amma qeyri-obyektiv tənqid edirdi. Amerikan o kongresmenlərinə qoşulurdu, mənə dinləmələr ki, indi öyrə edirdilər hansısa formada, amma həqiqəti görəndən sonra ki, 200 illik bir tarixi məsələni Cənab Prezident həll elədi, qəbul edir. Və bunları da, yəni bu yollar açıqdır. Amma burada bir problem var. Problem nədən ibarət? Bunlar o qədər insanları təhqir eləyiblər ki, özdə ən şərəfsiz cəhətdən təhqir eləyiblər. Valideynlərin, uşaqların, həyat yoldaşının, ailəsinin və s. Burada tək... götürək ki, dövlət ayrı-ayrı strukturlar deyir ki, fərqlər var. Bir indi Ukraynadan gətirildi. Mən başqalarının adına danışa bilmərəm. Yəni, mən Tural Sadıqlıyam və Əsas Söz kanalıdır. Videolarda Allaha şükür ki, 5000-dən çox video Əsas Söz kanalında qalıbdır. Yəni, mənim keçmişim budur. 5000 video. Bilmiyorum, 5000-də 6000-də sayını özümdə itirmişəm. Keçmiş də burada arxivdədir. Girib bir-bir vərəqləyə bilərlər. Kimin yenə ailəsini, uşağını, valideynini, özünü söymüşəm, nə s. Bunlar hansı bir olubdur? Bir, hansı bir şərəfsiz məmur olanda tutmuşam, çağırış eləmişəm ki, demişəm ki, bu adama bu nəyə qanıb durursan sən? Sənin qapına gələn qazını niyə sən qovursan? Niyə onu özünü yandırmağa məcbur edirsən? Namusuna zədənə toxunmamışam, özünü də söyməmişəm. Yəni, mənim əsəbləşib çıxışlar etmişəm. Mənim kimdənsə barışmaq fikrinin üçün demirəm, mən bunu. Mən də bilirəm ki, bunların ümumiyyətlə sözləri, söhbətləri, o təhqir və s. deyil. Bunların yalanlarını üzərinə çırpmaq üçün bunları mən faktları göstərirəm, tanışıram ki, şəxsən mənim heç bir kiməsə qarşı təhqir namusuna toxunmalım yoxdur, amma məni öldürmək istəyirlər. Deməli, bunların fikri, bunlar... tamam, bunlar əsəbdən, qəzəbdən, İlham Əliyev, nifrətdən, başqa kindən, güdürətdən başqa bir şey düşünmür o. Həbsxanadadır bu və digər cinayətçi, siz də yaxşı tanışırsınız, tanınmış Aftafa Maqsud. Bəli, tanınmış Aftafa Maqsud. Maqsud, familiyası yadından çıxdı, Ukraynadan bir nəfər şəxsi apardılar Bakıya, bunu tanınmış, məşhur adlandırır, bizi onda nə dünya şöhrətli deyərdə onda mənim haqqımda. Deməli, bu həbsxanadadır, canı qutarıb bana. Bu çölə çıxsa, 90-dan 100-dən artıq insanı elə təhqir edib. Yarısı müğannidir bana, müğanni ilə sənələşir. Sənət adamı. Sənət adamı da özü necə bilir, oxuyur. Ha, oxumağının hansısa bir, belə deyək, səsi xoşuva gəlmizə, deyən o səsi düz oxumur, ya bunun musiqi ritmi, nə bilim, düzgün deyil. Sən bunun şəxsiyyətini təhqir edirsən. Deyirəm, yarısından çoxun müğənnidir, sənət adamıdır, iş adamıdır, siyasətçidir, deputatdır və s. Bu tək bir adamın deyil ki, bağışlaması. Ola bilər, dövlət başçısı bağışlayır, təbii ki, gələcək. Amma adam var ki, bağışlamayacaq. Bəli, düz deyirsiniz. Deməli, qatıb qarışdırır adamları, hamını bir-birinin gözünə soxur, hamını bir-birinə qatır qarışdırır. Bu, məsələn, Tural Sadıqlı, Maqsud, Mahmudov eyni səviyyədir, hamısı da eynidir. Və yaxud da ki, nə biləmə, hansı bir başqa birinin separatçıları hətta o Qarabağda Azərbaycan əskərinin qanına əlib batmış separatçıları bizlə bir müqayisə edir, deyir ki, bunlar da eyni adamlardır. Eyni adamlar ona görə də xalq bizə rəğbət göstərir. Baxır, bizim sayımızı, abunə sayını, azad sözün abunə sayını artırır. Xalq kör deyil, xalq hər şeyi yaxşı görür, bilir, qiymətləndirir. Ona görə səni qiymətləndirən yoxdur, Siyavuş Novruzov, ancaq belə laq, təlxək kimisən.
Mən bu məqamda bir şey xatırlatmaq istəyirəm ki, ümumiyyətlə, mübarizə əxlaq çərçivəsində olur. Tamamilə doğru. Dünyada belə bir təcrübə yoxdur ki, söyüşlə, təhqirlə, nəyləsə, nəyisə dəyişə biləsən. Belə şey yoxdur. Bu, bilirsiniz, ermənilərin Azərbaycan psixologiyasına yönətdiyi bir sistemdir. Və Avropalıların uzun müddət işləyib tapdığı ki, hansı cəhətdən bu insanlara belə deyək də, psixoloji təsir göstərsinlər. Bəlkə bizim millət söyüşü qəbul eləmir. Heç kəs söyüşü qəbul eləmir. Ona görə də məhz o adamları seçir ki, onların özləri əxlaqdan, mənəviyyətdən uzaq olan insanlardır və bütün yalanların, böhtanların da söyüş üzərində qurulur, təhqir üzərində qurulur. Tənqid elə də, mənim çıxışım xoşuma gəlmir. Önündən uzunluğu. Dəyərli dostlar, bax 40 dəqiqədir ki, mən bunun çıxışı ətrafında danışıram. Bunu mən söydüm mü? Bundan olsa namusuna mı toxundum mən? Hı? Yox. Sadəcə qatıb qatışdırır, bilmir ki, nə desin, nə bir haqlı bir şey tapsın, haqlı bir şey tapa bilmir. Ona görə böhtan atır, söyüş sözünü götürür ortalığa qoyur ki, bəs Azərbaycan xalqı söyüşü qəbul eləmir. Niyə, valla İlham Əliyev söyüşü qəbul eləyir. Bütün günü Avropada mən özüm bilirsiniz ki, söymürəm. Amma bunun var dövlətini araşdırıram, oğurluqlarını ifşa edirəm. Amma söyənlər söyür, elə həmən o söyənlər də nə görə söylədiklərini Azərbaycan hakimiyyəti də öz də bilir. Amma yeni söyüşü qəbul edirlər. Necə ki, o Erkin Qədirli deputat 2020-ci ildə deputat oldu və bir aparıcının sualına belə cavab verir ki, bəs mən əvvəl söylürdüm, təzə deputat seçilən vaxtı, söylədim, o qədər söylədim ki, indi də o vaxtı mənə pis təsir edirdi, indi öyrəşmişəm, daha təsir eləmir. Söyüşlər təsir, nə qədər söylədilər, söylüsünlər. Yəni, indi İlham Əliyev. Zavur müəlliminlə sizin verilişiniz mənim xoşum. Gəlmədi. Söndür, başqasına, bax, başqasına tamaşa elə. Biz demirik ki, bəli. Amma orada oturub söyüş yazmaq hər birini və buradakıları da ona yönəltmək. Tədricən sizə yəqin ki, şərhləri oxuyursunuz bəli. Və görürsünüz ki, buradakı da gənc nəslin tərbiyəsinə bilavasıdır. Şərhlərdə hamısı yavuş Növruzovu söyür. Dəyərli dostlar, söyləməyin, dediyim kimi artıq ölübdür, ölmüş kimi bir şeydir. Yəni, söyləməyə ehtiyac yoxdur, bilmirəm, indi ürək sözlərinizi hatta yaza bilərsiniz, şərhlərdə yaza bilərsiniz. Azərbaycan genofonduna olunan bir zərbədir. Mənəvi terrordur. Bəli, terrordur. O uşaq öyrənir ondan. Cavan uşaqdır, hamının əlində qadağan eləyə bilməzsən ki, iPhone-u var və digər çıxış cihazı. Çox uzadacaqdır, bu yıl deyəcəkdir. Mən də daha sizin də vaxtınızı çox almaq istəmirəm, dəyərli dostlar. Və videonu paylaşın ki, başqa insanlar izləsin, ən azından bəyənmə düyməsini basın ki, bunların iç yüzünü hər kəs görsün. Və doğruları həmişə Azad Söz kanalında izləməkdə davam edəyin. Salamat qalın.